Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəallarından Xəlqi Hüseynin vəfatının bir ili yaxınlaşır. Martın 11-də onun vəfatından bir il keçir. Bugün onun ailəsindəyik. Xəlqi ilə bağlı xatirələri ailəsi ilə danışmaq üçün, övladlarının onun haqqındakı xatirələrini eşitmək üçün istəyərdik ki, elə ilk sualı atası Vəlixan bəy. Vəlixan bəyə ünvanlayaq. Vəlixan bəy, bu bir il xəlqi siz necə keçdi sizin üçün? Çox ağır. Gözlərimiz qafadadır ki, bir də qafasın gələcək. Çox ağır. Ondan danışırsınız yəqin özünüz, özlüyünüzdə, təklikdə. Təbii ki, deyirəm, ay bala. Biz belə danışmamışdıq, bax, arzular vardı. Çox böyük arzular var idi. Dedi, atası ya, bu ömrəcəm işləmək heç vaxt. Çox ağır bir mənsin danışmaq. Bilirəm, harada başlayayım, harada qutarım. Çox. Siz həm də xəlqi ilə mitinglərdə birgə iştirak edirdiniz. Əvvəlcə, yanvar mitingin 19-unda bütün uşaqları həbs eləmişdilər. Dedi, atam, mən tez getməliyəm. Saat 12 birinə işləmiş, bu evdən çıxdı, getdi məhsul stadionuna. Dedi, ata, sən də tez gəl. Mən də saat 2-də getdim həmin əraziyə. Bir də gördüm ki, bunlar elə ki, stadion insanlarla doldu. Gözüm bir anlığa xəlqiyə sataşdı. Bunlar uşaqları da sarmaşıb, sevincdən göz yaşı axıdırdılar. Allah deyir, bizim zəhmətimizi itirmədi adam. Zaman axır ki, deyir, meydanlara doluşdu. Mərhəm bəy, uşaqlığı necə xatırlayırsınız? Nə qədər ağır olsa da, amma o mübarizə bizim xatirimizdə həmişə mübarizə adamı kimi qalacaq. Gənc yaşda olsa da, yəni hər kəsin işi deyil, belə bir insanların sevgisini qalansın bu yaşda. Xəlqi gözünü açıb, mənim stolumun üstündə Azadlıq qəzetini görüb, bir də televizorun arxasında mən futbolu çox sevirdim. Aklı kəsəndən mənə futbola baxıb, o mən Qalatasarayın fanatiki idim. O da uşaqlıqdan Qalatasarayın fanatı oldu. Həmişə o evə gələndə, yolda bir hadisə baş verəndə, bir də gördüm ki, gəldi, ağlaya-ağlaya, bala, nə olub? Ata, bir dənə yaşlı süpürgəçini maşın vurdu, öldürdü. Siz də mitinglə bağlı maraqlı xatirələr danışırdınız. Həbs olunu aparanda sizə nə deyirdi, siz ona nə deyirdiniz? Maraqlı, biraz xatirələrini danışarsınız, xatirələrini. Bir ili mən deyərdim ki, mən də onunla yaşamışam. Onun bir cüt evlatlarının özümə xəlqi bilmişəm. Bəli, mitinglərə çox gedirdi. Cinsin gedirdi, qaçırdı, gəlirdi, sevinci mənlə paylaşırdı. Axırıncı mitingdən gələndə gəldi məni qucaqladı, ayımamı, muştuluğumu verir, meydan donmuşdu, camahatma. O qədər o uşaq, belə, necə deyim sizə, canı yanan, can peşanlıqla iş görürdü. Mən bilirdim ki, o uşağın ömrü belə çox getməz. Amma çox yarımcı qalmış arzuları var, deyərdim, çox, hədsiz dərəcə çox qalıb. İnşallah onun yarımcı qalmış arzularını elə bilirəm ki, evlatları davam elətdirər, inşallah. Amma xəlqim mənim üçün, heç deməzdim oğul, deyərdim, o mənim sırdaşım idi, yoldaş kimi, qardaş kimi. Hər bir şey onu mənlə bölüşərdim, mən onunla bölüşərdim. Mənim... Vallahi... İçinə söz, başqa cür tapa bilmirəm ki, mən necə sakitləşim.
Bilmirəm. Bilmirəm. Elə bilirəm haradasa gedib gələcək. O yenə məndən danışacaq. Onun yaxın dostu, qardaşı Fəxrəddin də fikirlərindir, xatirələrindir olsun. Valla, deyərdim hər gün daha acılı olur. Amma acı ilə bərabər qürur da hissizə bizim üçün böyük olur. Çünki hər gün bir yerdən bir səs eşidirik, bir söz eşidirik. Kimin qardaşısan, xəlqin qardaşısan, yaşından asılı olmayaraq da, yəni hər kəs tanıyır, hər kəs bilir, qürurlu sözləri eşidirik. Bizim üçün böyük bir fəxri olur da, yəni. Gündən bir günü, onda 2012 aprel mitinglərində cavanlar çox tez-tez tuturdular da. Mənim də harcısa 18 yaşım olan əsgərliyə getməmişdim. Atam da bizi qoymur mitingə getməyə, daha doğrusu qardaşımı qoymur. Qardaşım da ara geçsə, əmə oğlu ilə biz ikimiz ona bir yan-bayan gedirik də, yəni. Təbii ki, biz də bilmirik mitingdə olan şeydir, o qədər anlayışımız yoxdur. Atam sizi getdi mitingə aprel mitinglərində. Atamdan gizim bizdə getmək istəyirdi, mamam qoymurdu, əmim bizdəydi. Əmimə dedim, əmim deyir ki, gedin, bizə deyir ki, gedin. Getdi yolda 28 may metrosunda düşdü, avtobus tapa bilmədik. Dedi, yox, deyim, əgər gedək evədə də avtobus tapa bilmədik. Dedi, yox, bura getməliyim. Onda da miting 20-ci sahədə olurdu stadionda. Düşdü orada piyada, yolda getdik. Getdik mitingə çatdıq. Gerək getdik ki, gerək gizli olsun, atam bizi görməsin. Miting qutardı, atam bizdən evə tez gəldi, təbii ki, maşından getmişdi. Gəldi, gördü, biz yoxuq, biz də gəldik, qapını açdı, atam oturub həyətdə. Haradan gəlsiniz mitingdə? Atam bizi tutmasın deyə qaçdıq əyəmiz oturdu daşın üstündə. Ata narahat olmaq, heç kim görmür, bizə videoda da düşməmiş. Onunla da Azadlıq qəzeti satışda tez-tez sıxırdı, yəni hər gün səhər kişi atam alırdı. Biz də atamdan bir yerdə işte, atam maşın sürür, maşında oturmuşuq. Kimiz? Atam qəzet aldı, qəzetin başında qardaşım, mən, bir də ki, oğlun şəkli çıxdı ortaya. O maşında hara qaçacaq, indi təbii ki, maşın sürə-sürə. O gündən sonra atam daha da bizi sıxmağa başlamadı da. Artıq dedi, qarşı durmazdı. Qardaşım ara, biz də ondan bərabər mitinglə meydanlara çıxdıq. Və çox da fəxr oldu bizim üçün, valla, həqiqətən də. Mən fəxr edirəm ki, Xəlqi Hüseyn adlı bir ata, yox, Xalıq və Yusuf adlı bir böyük uşaq böyüdüb. Mən fəxr edirəm ki, mənim bu üçün gözəl qəhərdim, atam olub. Mənim əmim də heç bilə olmamışdı. Tam da yana güzəlləri də bildi. Mən deyirdim, da mən futbolam var. Deyirdi, yaxşı, güzəlləri də oldum, oldum. Mən gedirdim, mən yenə futbolama baxmam. Atam da deyişdim, atama pul ver, deyişdim, sən sabırsan 10 kuma verir. Atam bir adından çıxmış, deyil bir adı, demir, demir, 10 kuma verir. Elə bir şey verir ki, sevinir, sevinir. Deyirdim, bir, iki, üç ay sevinirdi. O kadar işten akşam geldim, ben adım bilmez verdim. Deyirdim, istedim, gel ben sen, ben pul verim, pulum yok, sana sağlık verirdim. Ben de ona pul verirdim. Diyelim ki. Mən o cür balı ilə fəxr edirəm. Yaşı balaca oldu, yolu böyük oldu. O cür mənim xəlqim var, qardaşımın balası var. O cür onun adı ilə fəxr edirəm. Allah balalarına ömür versin, balalarının davamçısı olsun. Gələn əyalarımızda var olsun. Onun iş yoldaşlarını, onun kollektivlərini minnətdarım ki, birində onu yad ilə mənim qardaşımı tək qoymadılar. Olan komandasına, yoldaşlarına minnətdarımı bildirirəm. Mitingdən sonra polislər onu axtarırdı. Mən də durmuşdum. Gördüm, polislər gəldi. Dedim, yox, uşaq yoxdur evdə. Əvvəl onlar məndən yalan danışdı, sonra atası gəldi. Dedi, hə, mən uşağı gətirib verirəm. Uşaq çağırdış, gəldi. Polislər bunu götürdülər. Götürəndə mənə də apışırmışdı ki, mama, heç vaxt polislər mənə aparsa ağlama. Heç vaxt ağlama. Maşına mindirdilər bunu. Mən də baxıram, buna baxıram ki, bəs ata öz evladını özəliyinə verir də polis aparır. Çıxanda maşına mindi, belə elədi, mənim dərimi belə qalxızdım. Ağlamadım, amma dedim, ağlayaramsa uşaq qırılar. Ona görə həməşə mənə deyərdi, anam, mən fəxr edirəm ki, mənim qürür anam var. Heç vaxt dedim, mənə görə heç kim yanda ağlama, heç vaxt, ola bilər məni tutarlar. Keşə tutardılar, bilərdim uşaq gələcək. Çox heyif.
Əvvəla birinci fəxr edirəm ki, xalq kimi qardaşım. O birinci getsə də hələ ürəyim, yəni ürəyimizdən getməyib, getməyəcəkdir. Heç vaxt. Xatirələrə qaz o qədər xatirələr var ki, ərdən danışırsan, ərdən qutaram, heç qutaram deyil. Heç vaxt biz birbirimizin bir günün olsa ayrı qalmamışdım. Talib. Ondan danışım. Bir gün bacısının nişan günüydü. İstemezdi bacısı evden çıksın. Neyse nişan geldi, birisi geldiler. Bana diyordu ki vermeyeceğim, ben bacımı hiç kime vermeyeceğim. Bacım evde kalacak. Özü kamera çekirdi, kamerası var. Bu kameranı çekmedi, telefonun kameranı yarıda söndürdü. Bu hissendi. Bir de çıkanda hiç kim haber olmaz. Gelen konakların ayakkabısının içine tuzla kola dökmüştü. Ama giyini beyağına, azgınla. O hiç kim benim bacıma parmasın. Ben bacımı hiç mi veririm? Bir de çok ne diyeyim mi? O kadar, onun manarlı söhbetleri, o kadar sözleri var ki. Bir de balalarındansa balaları çok isterdi. Hepsi balalarıyla çok danışardı, balalarıyla. Deyirdim ama onlar benim kardeşlerim değil. Hiç kim inanmır ki benim iki tane evladım var, ay mama deyirdim ki. Deyirdim ama bak, şimdi bunlar benim yanıma düşüp gelirler. Deyirler ki bunlar senin evinde, deyirəm kardeşlerim ham inanır. Çok balalarına bağlıydı, o kadar bağlıydı ki. Bir tek söz oldu ki kardeşine gözün açtı dedi ki, kardeş benim balalarına bakarsan. Çok iyiydi arzuları. Kardeş de oyuna hazırlaşırdı. Yanımda kalmıştı arzuları. Ne diyeyim? Kesmiş zamanlarda tanışma hakkında. Onu diyebilirim ki, herhalde sıravi bir Azerbaycanlı balası, sıravi Azerbaycan'ın ailesine çıkmış bir genci. Onun özünün çok büyük arzuları, yüksek arzuları var idi, geleceği hakkında. Bir şey de diyebilirim ki, esas, belki de bu benim şahsi fikrimdi. Bunda ahlak deyilen bir şey, o kadar güçlüydü ki, dürüst, namuslu, neyinki öz ailesine, hatta etrafa da o səmiyyətiyle yaşayan bir insan idi. Dayımın yarısı qanlı mübarizəsini bir daha bitirəcəyik və dayını fəxr edirəm. Mən fəxr, xalq Hüseyin adlıyam olduqsa mən fəxr edirəm onun mübarizəsini mən davam etdirəcəyim. Mən onun yarım qamış ağzını isə o qulanını və öz etdirəcəyim. Adil bəy, həm də cəhbəsi kimi onun fəaliyyəti ilə bağlı siz danışacaq zəhmət olun. Xalq Hüseyin çox həm siyasətçi adam idi, həm də ki çox fədakar uşaq idi. Onu hər gün hökmən mən görməliydim. Birimiz o qədər sevirdik. İnanın ki, bu dəqiqədə hər gün evdən çıxanda onun darbasına baxıram ki, İlahi Bəkir gördüm. O ancaq istəyirdi ki, vətəni Gülistana dönsün. Həmişə mənə deyirdi, özəmə həmişə əmir deyirdi. Deyirdi, hökmən bu Azərbaycanı Gülistana çevirəcək inşallah. Heyv ki, ürəyində qaldı arzuları. Allah rəhmət eləsin, Allah onu rəsim etsin. Bəli, biz onu qoymuruq, yaddan çıxsın, sağ olsun, xaricdə yaşayan bizim əqidə dostlarımız var. Başda Qənimət bəy olmağına, Arif bəy olmağına, onlar bizə mənəvi, maddi dəstək olurlar. Çox təşəkkür edirəm. Bugünləri Azərbaycanda fəaliyyət göstərən bütün cəhbəçilər, Milli Şura, başda Əli bəy olmaqla, hamısı bizə mənəvi dəstək olurlar, kömək olurlar. Bizim ailəmizə yaxından tanış gəlib gedirlər. Başda Saadət xanım olmaqla, qadınlar, Nüşabə xanım, Fərdə xanım, Şəkər Şükür xanım, bir çox
xanım siyasetçi kadınlarımız bizden həmişə təmasda olurlar, bizim yaşayışımızdan maraqlanırlar. Mən fəxr edirəm ki, Xəlqi Hüseyin Azərbaycan siyasətində az ömür yaşasa da özünə görə böyük bir iz bıraxdı. Xəlqi elə bir oğlu idi ki, o böyüksü yeri bilən idi. Böyüklərə hürmət eləyirdi, yaşlılara hürmət eləyirdi. Çox böyük arzuları var idi. Bir gündə gəldilər evə iki qardaş, dedi, ay mama, dedi mən, dedi, su qabımıza qızıl atıblar, qızıl töküblər. Dedim, kimindir, dedi, kimin qapısını döyür, heç kim demir, deyir bizim döyür, hamısı deyir bizim döyür. O uşaq bir gün dayan bilmədi. Axır yenə bir dəfə getdilər, dedilər ki, bir həks üstündə nişanların, dedilər ki, qızılların üstündə çoxlu bir xeyrə qızıl var idi. Uşaqlar atılmış, sonra ata zəng elədi başqa yerdən ki, bəs bizim nəvələrimiz atıldı, öz qızıllarımızı. Onu gecə yerinə aparıb çatdırdı, heç vaxt imkan verməzdi ki, bir qəpik haramçılıq olsun, mən mağazın işlədərdim. Durardı hərdən baxardı mənə, görərdi ki, orada bir qəpik söhbəti varsa, sırası onu ayırdan vurardı. Deyərdim ama, o dünyanı fikirləş, bu dünyanı fikirləşmə, o dünyanı fikirləş. O heç vaxt... Heç kimlə də bir dəfə o insan bir insanın yüzünü qalxız, başını qalxız danışmazdı. Həməşə baş aşağı qadınları xanım deyib danışardı. Belə, valla mən belə baxıram, deyirəm mənim evladım ölməyib. O mənim üçün, o qədər demək o tək bizim evladımız deyilmiş də, o elə bilirəm elin evladıymış. Yəni ondan hamı bu bir il ərzində çox müsbət sözlər danışırlar, yaxşı sözlər danışırlar, belə yaxşı fikirləri var. Yaddan çıxartmırsınız. Allah hamımızın kömək olsun. Valla məni həyatda saxlayan siz cəbhəçilər oldunuz. Mən belə çox səbirləndim. Ona görə ki, gördüm mənim evladımı. İstəyəniniz çoxdur. Hərəniz bir tərəfdən boş qoymadınız. Yəni onun yaddan çıxmağa imkan vermədiniz. O qədər əzizləriniz. Allah hamımızdan razı olsun.